Yox, sənin maska altında gizlənməyinin başqa bir səbəbi varsa... Maska altında gizlənməyinin başqa bir səbəbi varsa, Dilbər, de onu bilək. Sən danışmırsan, gəlirsən, gedirsən, qızım, sən o sığınacaqda qalırsan, sabah oradan gedərsən, artıq əski hərəkət eləyərsən, maskada burada oturmuşsan, necə ki getmək istəyirsən axşamlar. Danış da. Dilbər, əzizim, belə olmur, bax, biz oturmuşuq, biz bir... Yo, mən həll edim, Dilbər, gözüm, gözdə dəyməyin. Niyə çıxmır? Mən sizə bir şey deyim. Mən mikrofonu niyə saxlamsan? Depressiyadadır, bilmirəm. Nədirsə onun bir işi var, nədirsə. Girir bayrağa, orada çıxır. Ax, nə qədər sevinç, ola bilər ki, nəsə problemi var. Həyəcan keçiririk. Ay Allah, bu qız özünə nəsə eləyər. O günləri mən onu danlaşdım. Mən sizə bir şey deyim. Kim özünə nə eləyəcəksə, özü bilər. Buna mən cavab deyim. İnsanlıqda insan qorxur. Adamın ağlı başında, özü yerində. Məndən gəlib burada müqavilə imzalayıbdı adam. Kimsə özünə gedib çöldür. Bu nə təhdiddir, bu nə şantajdır. Mən özümə nəsə eləyirəm. Hər kəsin bir ağılda adamdır. Mən durub gedib hər ağlı azan adamın yanında oturmalıyam. Zahar müəllim, kim nə eləyəcək, getsin qıraqda eləsin, evində eləsin, ata-anasının yanında eləsin. Zahar müəllimi verilişi burada adama eləməkdir. Yox, iki dəqiqədən bir nəyinə şantaj eləyirlər adamı. Mən özümə bir səni eləyirəm, ged elə də, mən neyiniyim? Mənə nə? Çox belə ağıllı başlı adamam. Qardaş, belə düzgündür sizcə bu yanaşma? Ay, Zahar müəllim. Ki də burada hər kəsdən böyük səhvi mən eləmişəm. Deyir səhvim var, maskamı çıxartmıram. Mən də deyirəm ki, bu həyatda mənim də səhvim var, amma alnı açıq, üzü ağ, bax, dayanmışam. Deyə bilən desin. Başa düşdün. Sən də elə. Özü deyir, öz ixtiyarımla maskanı çıxartmışam, problem yox. Özün istədin mi? Bəli. Bax, indi Dilbər, gəl danışaq ki, nə baş verir? Atan, anan səni niyə qəbul eləmir? Nəyə görə səndən imtina eləyirlər? Niyə görə səni evə qəbul etmirlər? Niyə sənin atan biz zəhv vuranda telefonu söndürür və mənə yığmayın deyir, mən cavab deyiləm deyir. Niyə? Səbəb nədir? Bilmirəm, bəlkə də qaçdığım üçün. Tək qaçdığına görədir? Yəqin. Yəni, çox səhvlərim olub onlar mənim. Sən bura gələn gündən bu dodaqlarının yarası sağalmır. Soyuqdandı. Soyuq. Dilbər, mənə düzünü söylə, sən nəsə istifadə edirsən mi? Düzünü də? Xeyr. Düzünü də? Hər hansı bir asıllığın var mı? Xeyr. Dəqiq? Dəqiq. Aydındır, bilirəm, siz orada, mən bilirəm, mən dəfələrlə əlaqə saxlayıram, mənə orada məlumat verirlər ki, belə bir şeylər yoxdur. Bax, ailə qurdum bir ay. Bir aydan sonra çıxdın o evdən. Hə? Sonra nə oldu qızım? Yəni, ailə qurdum bir ay, evli oldum, mənə xəyanət elədi, sonra intihar elədim mən. Sonra mənə apardılar. Sən bilirsən mi ki, səhv eləmişsən, olmaz elədi? Bilirəm, bəli. Sənin övladın oldu mu, Dilbər? Xeyr. Atam, necə var denən? Düşdü bala. Hə, onda. Onda nə qədər rihamilə idi? Həftəlik idi. Yazıq qızda, Allah haqqı ürəyim ağrıyır. Bir saniyə, Dilbər, bax, əvvəla hər bir insanın başına hadisə gələ bilər. Hamımız problemlərlə üzləşə bilərik. Ən çox Dilbər.
Sən neçə vaxtı susursan və danışmırsan? Mən istəyirəm sən danışasan Dilbər. Qorxma heç kəsdən. Heç kəsdən. Həqiqətən. Dərdivi açdı. Nə baş verib sahib çıx hər şeyə. Hər şey olduğun sən ol, başa düşürsən, heç vaxt kiməsə yaramaq üçün yaşama bu həyatı. Varsan, səhvim var, eləmişəm, məcbur qalmışam. Peşmanım. Sənin bacın, qardaşın var. Bəli, var. Atan, anan da var. Bəli. Bax, nə baş verdi ki, bu şeylər baş verdi, Dilbər? Ayağım. Məni o evdə istəmirlər. Niyə? Nə? Məni istəmirlər o evdə. Necə istəmirlər qızım, elə şey mi olar? Onlar sənin atandır, anandır. Necə istəməyə bilərlər səni? Bilmirəm, o birisilər istəyirlər, amma məni istəmirlər. Mənə güvənmirlər, inanmırlar, heç bir yerə bıraxmırlar getməyə. Baxın, qızlarımızın faciələrindən biridir ha. Bir ayın gəlini olmasan, öl evdə otur, adına söz deyəcəklər. Qapıdan da çölə çıxsan, adımız bizlik deyilsən, geri gəlmə. Başa düşmədim. Demək, sənin yanında olanda sənin qeyrətin olur. Yanından çıxanda gedib nə eləyirsə, bu sənin qeyrətinə yazılmır. Yox da, indi məntiqə bax da, onların düşüncəsinə bax. Yəni, belə mi yanaşırlar? Hə, mənim yanımda olsa, mənim qızımdır, mənim qeyrətimdir. Mənim qapımdan çölə çıxsa, mənim qızım zadımdır, qeyrətim də deyir, mənlik deyir. Bəs kimdir? Sən təhsil verməlidir, ne buna? İndi məni boşboğazlıq, bəzən danışırıq, söhbət edir burada. Kim təhsil verməlidir ona? Kim arxasında dayanmalıdır? Sənə də oxutdularmı? Xeyr. Neçənci sinifdən çıxdın, evdə oturdun? 11-ə qədər oxumuşam, amma qoymuyorlar universitetə. Niyə qoymadılar? Bilmirəm. Təhsil almaq istəyirdin mi? Bəli. Necə oxuyurdun sən məktəbdə? Orta. Hansı peşəniyə eylənmək istəyirdin? Sən axşam çıxmaq istəmirsən, hara getmək istəyirdin? Yəni, çıxım, işləyim demək istəmirsən axşamda? Bəli, iş istəyirəm. Həyatında kimdi günahkar? Kimdi babuların hamısını? Babuların... Necə yaşın nərə getdin sən? 19. 19 yaşında? Bəli. Necə bir adam idi getdiyin adam? Normal. Normal. Elçi gəldi, sonra qoşuldun, qaçdın ona? Bəli, elçi gəldi, mənə xəbərim olmadan həmin verdilər. Apardılar bizi bir kafeyə, yəni... Mən zorla apardılar. Kim apardı? Yəni, evdəkilər. Ki, dedi ki, onunla görüşməlisən, tanımalısınız. Kim dedi sən onunla görüşməlisən? De mənə. Kim dedi sən onunla görüşməlisən? Bibin qızı ilə bibin gəlini. Mikrofon. Atan gil falan, hamısı. Hamısı, bəli. Düz danışırsan, Dilbər. Bəli, düz danışıram. Mən müəlliməm idi, ingilis dil müəlliməm. O, düz qoş elədi. Adı nə idi? Günəş. Günəş müəllimə, görən boyda. Bəli, o düz qoş elədi, tanışdırıldı. İngilis dili dərsindən başqa hər şeylə məşğul olmuşdur. Bəli. Əslində o ata indi o ərə göndərdiyi, ər evinə göndərdiyi Əslində indi mən emosionallaşdım, deyirəm sözümü, insandır da. Bitirsin də. Hə, qulaq az, o düz qoş elədi, sonra nə oldu? Elə bil ki, bizə tanışdığa gəldilər. Birinci papam cinlə görüşüblər, sonra mənimlə tanış elədilər. Aradan biraz keçdi, dedi ki, getin görüşün. Yəni, mənim bibim qızı getdi, bibim gəlini, həmin o günəş müəllimə. Yəni, apardılar bizi kafeyə, mən oturdum, sadəcə onlar öz üçün danışırdılar. Oğlan gəlmişdim ora? Bəli, gəlmişdi. Mən dedim, istəmirəm, istəmirəm. Mən dedilər ki, sənin həyəni almışıq. Oturdular orada özləri üçün şirin çay içdilər. Mən bir şey başa kafedə düşmədim. Bəli. Zəbə, bir kəlmə bir söz deyim. Mən oturdum onların yanından ayrıldım. Biz görmüşük, müəllimələr desin ki, savaş aparsın dünyanın hər yerindəki. Bizim qızlarımız oxumalıdır, bizim qızlar təhsil almalıdır. Müəllimə oturub kafedə o calaşdırır ki, sizi məktəbdən ayrı müəllimə bunu eləyib mi, yoxsa eləməyib mi? Elə biz halını deyirik.
əgər, əgər sənin dediyinə rəğmən elədirsə və müəllimə bu addımı atıbsa... Bəli, bəli, o tanış elədi. Biz onu tanımırdıq ki, onun dayısı oğluydu. Hə, həmin müəllimənin dayısı oğluydu. Bəli, bəli. Dayısının doğma dayısı oğluydu. Bəs indi sonra sən oradan qoşul, qayıdıb gələndə o müəllimənin qapısına getdinmi ki, mən apardın, caladın? İndi gəl ginən dağında dur. Mən... İntihardan sonra biraz halım pisləşmişdi, sol tərəfim şişə gedirdi, bir kənddə misistrə var, onlara getdi, oradan gələndə ora girdi, özünü artistiyə qoydu, ürəyi falan getdi. Güya? Hə, güya. Niyə ürəyə getmişdi ki? Bilmirəm. Sən niyə intihar elədik bizə orba, nə maraqlıdır? Elə mən onu anlamıram ki, valideyni anlamıram ki, qızını intihara gətirə biləcək adamların yaxasına niyə gedib yapışmırlar, qızlarına sahib çıxmırlar? Arxamda durmadılar heç biri. Necə durmadılar? Yəni sən necə oldu o arxanda durmamaqlar? Heç biri gedib bir şey demədilər. Bax, Dilbər, sən efirdəsən, sosial mediyadan yəqin ki, başın çıxır, TikTokun falanın var da. Yəqin ki, indi bu görüntülər falanlar yayılanda, altdan kommentlər də ola bilərsən, bunların heç birisinə bir o qədər əhəmiyyət vermə, yazılanlara, pozulanlara, çünki artıq buradakılar öyrəşiblər ona, artıq buna belə bərkiyiblər də, bişiblər bunun içərisində. Sən də biraz iradəli ol, dözümlü ol belə şeylərə qarşı. Qulaq as. Heç atanı çox istəyirsən mi sən? Xeyr, heç birini. Ata durub balanı, bilirsən, Zavar, bir dən bunu çatdırın. Niyə zəng vurmursunuz? Bax, sizin qızınızdır Zavar, da. Bu atalar... Görə, gəl zəng elə də, yəni, baxın, qızınızı aparın, əlinizlə ərə verin. Başa düşürəm, indi ər normaldır, 19 yaşı var, gedə də bilərdi, 18 yaşı tamam olubdur, sevə də bilərdi, buna mən şey kimi baxmıram, ayda filan kəs niyə ərə gedibdir. Bəs arxasında niyə dayanmırsınız, yaxşı? Bəs niyə onun arxasında dayanıb, getdi, qayıtdı, nə olar ki, insan gedib boşananda onun arxasından qaçmaq lazımdır? Bax, mən ona görə deyirəm ki, təhsil vermək lazımdır ki, biz artıq bu cahil düşüncədən qayıdaq, çıxaq. Mən çox pis baxıram. Buradan atalara... Mən çox pis baxıram ona görə ki, bir qızı məktəbdə buradan... oxumaq istəyən bir qızı götürüb ərə vermək istəyən valideynlərə mən çox pis baxıram. Zavar, buradan mən atalara səslənirəm, atalara səslənirəm, sizə yalvarıram, bax, mən də bir qadınam. Bu da qadındır. O qədər qızlarımız bəlkə də biz bu veriliş gedərkən artıq bədbəxtçiliyə bir imzaları atıblar. Yalvarıram sizə, hər qızın həyatındakı ilk sevgi, ilk məhəbbəti onların atasıdır. Bizi durduğumuz yerdə başqa kişiyə verməyin. Bizi başqa kişinin əllərinə verməyin, onların ayaqlarına atmayın. Çünki siz bizim ilk məhəbbətimizsiz, ilk sevgimizsiz. Biz sizə istəyirik sığınaq. Bir müddətə qədər istəyirik atamızın qolları, atamızın varlığı. Həmin o bizim müqəddəs qəhrəmanımız, atalarımızdır. Nə olar, satmayın bizi heç bir kişiyə. Zatən ki, onun valideynləri buranı yıxsa, deyəcək Zahar müəllim, söz eşitməzdi. Nə bilim, cavab qaytarandı, hər halda onu alçal deyəcəklər. Ev yandırmısan mı sən? Xeyr, kimin evini? Yoldaşım cildə elə bir hadisə baş verib, aha, o mən boynuma atmaq istəyirlər, amma mən etməmişəm. Ev yanmışdı? Bəli, mən bax, niyə durduq yerdə mən özümü təhlükəyə atım, öz qaldığım otağı yandırım, içində mən ola-ola. Niyə? Məncə adilər o dumanın, odun içindən çıxardılar. Xeyr, xeyr. Səni oradan kim çıxartdı? Qaynatam gəldi, çıxardı. Niyə yanmışdı ki o otaq? Plitikalar var da, bizim otaqda var idi. O da pəncərənin qarşısındaydı, pərdə var idi. O üstünə düşüb, elə yanıb, alışmışdı. Necə düşdü onun üstünə, sən görmədin? Mən yatırdım, elə bir ki, bura pəncərədir. Pəncərənin düz burasında da plitika var. Orada da pərdəsi də var. Pərdə elə bir düşüb üstünə, bilməmişəm, elə alışıb. Yəni, vaxtı ikən, hə, mən boynuma atmaq istəyirdim. Amma mən etməmişəm. Yəni, onun ora düşdüyünü sən bilməmişsən? Xeyr, yatmışdım mən. Saat neçə olardı? Elə bir ki, yoldaşım vaxtıdan saat 4-5 olardı, durdu, getdi bazara, mən onda yatırdım da, durdum, mən də əynimi giyindim, çıxdım çölə, sonra qayıtdım, gəldim, yatdım. Saat neçə olardı? Saat
Saat dəqiq 7 falan olardı onda. Axşam üstü. Yox, səhər səhər. Hı-hı. Hə, elə alışıb yanmışdı. Yəni mənim xəbərim olmamışdı. Hansı ay idi? Hansı aylar idi? Hə, özümdə deyildim. Hansı aylar idi? Aprel. Aha, apreldə pletka mı yandırılır evdə? Yəni yandırırdıq da, soyuq olurdu. Yəni mən mart ayında evlənmişəm, 22 martın 22-si 2022-də. Aprel aylarında əvvəllərində də, lap başlarında. Yəni evdə yandırırdı. Yəni sən bunu bilməmisən də? Xeyr, mən xəbərim olmuyor. Bəs niyə sənin boynuna qoymaq istəyirdilər bunu? Bilmirəm.